Azərbaycan-Türkiyə Ortopediya Günləri çərçivəsində Türkiyə və Azərbaycan tibb sahəsində qarşılıqlı elmi əlaqələrinin gücləndirilməsinə, təcrübə mübadiləsinə töhfə verəcək memorandumlar imzalanıb. Tədbirdə səhiyyə və tibbi peşəkarlığın artırılması məqsədi ilə birgə fəaliyyətin vacibliyi haqqında fikirlər irəli sürülüb. Türk dilli ölkələrin birliyinin göstəricisi olaraq Azərbaycan Elmi Tədqiqat Travmatologiya və Ortopediya İnstitutu ilə Qazi Universiteti arasında, Artroskopiya Araşdırma Dərnəyi ilə Azərbaycan Ortopediya Cəmiyyəti arasında və Azərbaycan Ortopediya Cəmiyyəti ilə Kemik və Əkləm Cərrahi Dərnəyi arasında memorandum imzalanıb. Memorandumda mütəxəssislərin hazırlığı, tədqiqatlar, tədris kursları, ortaq elmi işlərin planlanması, aparılması, əməkdaşlıq aparan tərəflərin beynəlxalq konfrans və simpoziumlar haqqında bir-birlərinə məlumat verəcəkləri barədə fikirlər öz əksini tapıb. Memorandum imzalayan dəyərli tibb elminin xadimləri Səhiyyə televiziyasına müsahibələrində öz təəssüratlarını bölüşüblər. Və bu günləri bizim üçün çox sevindirici bir haldır ki, Azərbaycan Ortopediya Cəmiyyəti olaraq danılan Türkiyənin sayılıb seçilən iki böyük bir dərnəyi ilə anlaşma imzalayırıq. Və daha sonraki bizim tədbirlərimiz var ki, Türkiyənin digər dərnəklərlə də artıq bəzi danışıqlar gedir gələcək işlərimizlə bağlı olaraqdan. Bu işlərdə bizə Travmatologiya Ortopediya Elmi Tədqiqat İnstitutu da davamlı olaraqdan dəstək olur və biz məqsədimiz səhiyyəmizə dürüst bir şəkildə xidmət etməkdir və dəstək olmaqdır. Kamil Eyvazov, Bulgar Kasımov hocaların davetiyle burada yapılacak 5 günlük bir bilimsel toplantı için geldik. Hem de işte iki dernek arasında imzalanacak protokol için buradayız. Aynı zamanda yarın bilimsel toplantılarda konuşmamız var. Ertesi gün canlı cerrahi uygulaması var. Dolayısıyla bilimsel anlamda iki ülkenin ortopedistleri arasında bilgi alışverişi için buradayız. İkinci bir amaç da Azerbaycan Ortopedi Cemiyeti ile bizim Kemik Eklem Cerrahisi Derneği arasında biraz önce idrak ettiğimiz protokol iki ülkenin ortopedi camiasını birbirine daha da yaklaştıracak. Burada bir şey daha açıklamak istiyorum. Yaklaşık bir senedir, 15 aydır uğraştığımız bir konu vardı. Merkezi Azerbaycan'da olmak üzere Azerbaycan Ortopedi Cemiyeti ile Kemik ve Eklem Cerrahisi Derneği'nin ortak yayın organı olan bir ortopedi dergisi çıkaracağız. Bu Azerbaycan için son derece önemli, Azerbaycan ortopedisi için. Niye Türkiye'de yapmadınız da burada yapıyorsunuz diye sorarsanız, kardeşlik gereği burada yapıyoruz. Gazi Üniversitesi ile Azerbaycan arasındaki bu protokol bilimsel, aslında daha önceden olan, yazılı olmayan bilimsel yakınlaşmamız, bilimsel birbirimize olan bilimsel aktarımlarımızı daha da güçlendirmek, daha da bir program içine dahil etmek. Çünkü bir program yaptığımız zaman çok daha hızlı ilerler, çok daha fazla katkı olur. Biliyorsunuz Gazi Üniversitesi Türkiye'nin en büyük üniversitelerinden ve en eski üniversitelerinden bir tanesi. Gazi Ortopedi de gerçekten Türkiye'nin sayılı ortopedi arasında. Derneğimizin ilk kursunu, ilk canlı cerrahi kursunu kardeş ülkemiz, ikinci vatanımız Azerbaycan'da yapıyoruz. Tabii bu kursun bu seviyelere gelmesinde bizleri davet ettiği için Azerbaycan Ortopedi Cemiyeti'ne çok teşekkür ediyoruz. Yine Azerbaycan Tıp Üniversitesi'ne çok teşekkür ediyoruz. Yine bize bu organizasyonda bizleri buralara layık gören TİKA'ya çok teşekkür ediyoruz. Amacımız Azerbaycan Ortopedisi'ne elimizden geldiği kadar destek olmak. Bugün imzaladığımız protokolle de daha sonraki senelerde inşallah daha nice kurslar yapacağız.